Bakıda yaşayan obyektlərində fırıldaqçılıq edən şəxs müşahidə kameralarına düşüb. Hüquq-mühafizə orqanlarından OXAZ-a verilən məlumata görə, iyunun 12-sində Badamdar qəsəbəsində naməlum şəxs dönər satıcılarını 80 manat məbləğində aldadıb. Daha iki analoji hadisə Binəqədi rayonunda baş verib. Burada bir kişi öz hərəkətləri ilə ictimai yaşayan obyektlərinə 480 manat zərər vurub. Polis həmin şəxsi axtarır. Dələduzluq sxemi sadədir. Kişi kafeyə daxil olur, böyük şarma sifariş edir və kuryerə çay pulu vermək adı ilə onu avtomobili ilə getməyə razı salır. Eyni zamanda fırıldaqçı kifayət qədər pulunun olmadığını və yalnız evə çatdıqdan sonra ödəniş edəcəyini bildirir. Kuryerdən isə ilkin ödəniş kimi verəcəyi pulun qalığı həcmində müəyyən məbləğdə pul alır. Yolda o kuryerin sayıqlığını zəiflədir, onunla müxtəlif mövzularda danışır və yaşayış binasının həyətinə gətirir. Burada kafe işçisinə mənzilinə qalxmağı və həyat yoldaşından deyək ki, 100 manat istəməsini xahiş edir. Kuryer tələbi yerinə yetirməyə gedəndə həmin şəxs maşını ilə aradan çıxır. Şübhəli şəxsin görüntülərini sizə təqdim edirik. Röya İsrafilova, Qəbələ TV.